Tiflisdə baş veren təbii fəlakət nəticəsində zərər çəkən ailələrə Marneuli sakinləri, rayonda fəaliyyət göstərən təşkilatlar və yerli hakimiyyət nümayəndələri yardım göstərməkdə davam edirlər. Marneuli kəndlərində yaşayan sakinlər zərər çəkənlərə meyvə, tərəvəz və ehtiyac duyduqları digər məmulatlar göndəriblər. Bələdiyyənin yerli hakimiyyət əməkdaşları da yardım aksiyasında fəal iştirak edirlər. Qeyd etmək lazımdır ki, aksiya çərçivəsində 3 gün ərzində yerli hakimiyyət binasında toplanan məmulatlar bugün zərər çəkən ailələrə təhvil verilib. Bu günləri Marnoz munisipaliteti Tiflisdə olan faciəyə görə, yaşanan faciəyə görə bir cana qalmayıb. Ona görə də bizim munisipalitetin təklifinə biz də öz köməyimizi həmin o vətəndaşlarımızdan, onun köməyə ehtiyacı olan bizim vətəndaşlarımızdan öz köməyimizi əsirgəm edir. Ona görə də bugün rayonun munisipaliteti bu işdən kənarda qalmır. Həm maliyyə cəhətdən, həm də ərzaq cəhətdən, başqa-başqa ərzaq cəhətdən biz onlara kömək eləmək istəyirik. Eləyirik, həmişə onların yanında olacaq. Tiflisdə baş verənləri televizor vasitəsilə izlədim. Həftənin birinci günü işə gələn əməkdaşlarımız, xidmətlər, şöbələr, icra başçısının kəndlərdəki nümayəndələri hər biri könüllü şəkildə yardıma hazır olduqlarını bildirdilər. Vətəndaşlar həm ərzaqla, həm də pul ilə yardım göstərirlər. Fəal gənclərin bir fikri var. Sabah aksiyaya başlayırlar. Rayon və kəndlərdə gənclər pul yığmağa başlayacaqlar. Kim nə qədər bacararsa yardım göstərər. Bugün biz saat 5-də avtobusla gedəcək Tiflisdə ehtiyacları olan ailələrə təqdim ediləcək. Mən də öz növbəmdə insan itkisi olan ailələrə başsağlığı verirəm. Tiflisdə baş verən bədbəxt hadisəyə görə Marneuli sakinləri də narahatdır. Vətəndaşlar kənd sakinləri yardım eləmək istəyirlər. Ona görə də biz yerli hakimiyyət olaraq vətəndaşlarla birlikdə əlimizdən gələn yardımı göstərməyə çalışırıq. Marneuli sakinləri təmizlik işlərində də iştirak edirlər. Mən şəxsən Tiflis Meri və Vaki Saburtalo icra başçıları ilə söhbət elədim. Onlar hələlik fiziki yardıma ehtiyac olmadığını dedilər. Yenə də lazım gələrsə Marneuli sakinləri yardım göstərməyə hazırdır. Amma humanitar yardım eləmək məqsədi ilə kənd sakinləri ərzaq məhsulları göndəriblər. Yerli hakimiyyət əməkdaşları pul yığaraq fonda köçürürük. Bəzi kəndlər həm də pul ilə yardım göstərirlər. Mən vəfat etmiş insanların ailələrinə başsağlığı verirəm. Başları sağ olsun.